bir işi prinsiplə, deyək ki, bir hektarda o neçə 7-8 gəlir. Əsasında Yox, sensor yox, prosta onun əvəzinə tutaq ki, bir xəttə 2 dənə 3 dənə sensor yox, bir dənə təzyiq də çıxır. o şeylə, ölçüsü nədir? DN 15, 45, 35 dənəsi gedir. Svara motor açıqdır, hansı kanallar aktivdir, ola. Məsələn, bunu bağlamışdan əvvəl ikinci krant açırsınız. İkinci atırsan proqram şeylə. Bu sizə ilkin qaydada yaranmış problemləri çıxaracaq. Proqram çox xoşumuza gəldi. Sonra konkret istədiyimizi nəticə verən proqram birinci dəfə bunu gördüm. Amma elə detallar, nüanslar nəzərə alınır ki, müzakirə ilə çox işləyə-işləyə nəsə boşluq varsa belə o tamamlanacaq. Köpüsdə belə. Çox əla. Sadə bir dənə şotçik prosu qoysun, şotçik dolablar yazılsın, bir təzyiqi görsün. Şotçikdən o görəcək ki, kod deyibsə belə, orada məsəl üçün hektara 18 ton su getməli idi 1 saata. Gedibmi, getməyibmi, onu biləcək ki, sulamayıb. Şotçikdə göstərici yox. Bir dənə ki, onu qoyur da məsəl üçün. Təzyiq sensörü qoya bilərik ana kranta bir dənə. Yox, həmcə sayğac deyirəm. Hələ o hər sayğac deyirəm. Nə üçün deyirəm? Kim ki tam istəmir o sistemi, günəş paneli qoymaq, işıq çəkmək. Bir mənim imkanım yoxdur, amma qismən nəsə istəyirəm də oradan ki, mən nəsə rahat olsun. Görmək istəyirəm, su gedir, getmir. Mən ancaq sayğacı qoyum məsəl üçün. Suya getmək məsələsinə gəlir. Bunu yendirəm. Nəmlik sensoru bir mənalı şəkildə göstərir. Mən onun videosunu göstərəcəm. Krant açandan 5 dəqiqə sonra artıq nəmlik sensoru ilk şeylərini satanda o şeyi göstərir, nəticəni göstərir 5 dəqiqə sonra. Deməli baxın, buradan başlayaq. Bu bizim ana interfeysdir. Svara motor açıqdır, hansı kanallar aktivdir, torpaq nəmlik sensoru nə qədərdir, ümumi hava orada nə qədərdir. Sistem sağlamlığı, bunu biz dünən əlavə eləmişik. Sistem sağlamlığı. Sənin beynin hansı vəziyyətdə işləyir, işləmir və yaxud da ki, sensor işləmir, hansılar işləmir. Nasızlıq bölməsinə girirsən, arada o nasızlığı göstərir. Suvarma kalendarı. Hansı günlər suvarmısan, suvarmamısan, üstündə basırsan, yaşıl günlər suvarılıb. Loqlar da var. Bəli, belə göstərəmsin. Mən neçə saat sulanıb olarlar. Hamısını göstərəcəm. Gəldik buradan motor hissəsinə. Əgər sizin 2 dənə varsa 2 dənə motor qoyaq. Motoru buradan aktiv və deaktiv edirik uzaqdan. Və bunun üstünlüyü nədir? Burada tarixçə qalır. Siz hansı motor, məsələn, işçi deyə bilər ki, motor yanıb məsələn. İşçi deyir ki, mən xod danışam, xəbərim yoxdur. Burada motor aktiv olan kimi qeşək düşür. Nə vaxt yanır, nə vaxt sönür. O düşəcək ki, yəni sən motor sənin vaxtında nəsəzlik yaşayır. Motorla yanaşı sensorlar da verir ki, həqiqətən motor işləyir, su da gedir. Bəli. Sonra gəldik kanallara. İstədiyimiz sayda kanal, burada düzdür 10 dənə, düzdür göstərir ki 10 dənə kanal, amma elə deyil. Gəlirik buradan biz kanal ayarlarına, istədiyimiz sayda artıra bilirik kanallarımızı. Sonra eyni qayda kanal seçiminə gələndə kanalımıza vaxt qoya bilirik. Məsəl üçün mən yadımdan çıxacaq birdən açaram suyu və yadımdan çıxıb bağlamaz. Mən əvvəldən vaxt seçirəm. Məsəl üçün 2 saat. 02. Bəli, 2 saat start. 130 dəqiqə izah xidmət. 130 avtomatik Rusiyanın şey bağlanacaq, krant bağlanacaq. Sarımçaya qoyma olur orada. Seksiyalar bölmüşəm, tutaq ki 30 hektar bağdır. Hansı birinci, hansı axırıncı cərgələr növbələri açılsın? O yoxdur, mən onu elə şey eləyə bilərik. Arzulığı deyirsiniz, eləyə bilərik. Ki, mən istəyirəm birinci bu seksiya sulansın. Eləyə bilərik. 2 saat sonra mobilisi. Orada şaft alınır məsəl üçün, burada almadır. Üstünlüyü nədir onun? Üstündəki Fərqli avtomatik məhsullar olmur da bağda. Bu almadır, bu şaft alınır. Ayrı-ayrı vaxtlarla Yeni məhsul deyil, mühərrikin gücü çatmaya bilər də, birdən bir olsun. Hə, bir mühərrik maksimum 7 kW yarımlı qoyulur, 11 yarım da qoyulur. Bu krantları eyni vaxt açmırsınız. 5 hektar bir seksiya qoyulur da. Siz krantları eyni vaxt açmırsınız. Krantlar yox, fərqli vaxt açılır. Bir də orada önəmli nədir? Krantı birinci, o biri seksiyanı açır, sonra bunu bağlayır. Qidavli qudar olmasın, məsəl üçün. bunu da elə edirsiniz də buradan o açıq o şey ola. Məsələn, bunu bağlamışdan əvvəl ikinci krant açırsınız. Sonra aça bilir, onu bilsin. Yox, biz avtomatik amma eləyə bilərik. Hə, onu deyirəm. Yəni burada manueldir da. Bunun üstünlüyüdür ki, siz bunu idarə edirsiniz uzaqdan. Əgər siz onu özü idarə etmək istəyirsiniz, elə gedib onu reyin bir dalarsınız, orada quraşdırarsınız, proqramlayarsınız, suqtadı getdi. Yox, yəni mən demək istədim ki, o proqramlaşdırma olurmu bizdə o səviyyədə? Mümkündür. Elə belə ki, mümkündür. Məsələn, avtomatik rejimi seçirsən, nüanslardan ona vurğulayıram ki, o mənasını ağlamaqda yaxşı. yaddan çıxan şey ola bilər. Hidrodar məsələsidir. Burada sistemdə qoruyucu mexanizm də qoymaq olur. Öncədən qoruyucu mexanizm qoyursan ki, məsələn, hansı krantı açmadan qabaq mühərriki söndür. Əgər söndürmədən o krantı açmaq istəsən və bağlamaq istəsən, xəbərdarlıq verir, qoymursan o xətanı elə. Başdan bunda olmalıdır. Çünki krandır, bu açır onu. Sonra bu bizim bəlkə açmadır. Sonra hər krantımızın öz tarixçəsi var. Hər krantın tarixçəsi var. Hansı vaxtda krantı açmısan, hansı vaxtda bağlamısan, nə qədər su alır. Bu da avtomatik olaraq sizə su sərfiyyatını ölçə bilir. Yəni burası bunun üstündə ki, məsələn, siz DN 75 krantı 1 saat boyunca oradan axıbsa, artıq ölçür-biçirsə son nəticədəki nə qədər sərfiyyat olur. Sonra gəldik bura.
Bu bitki diaqnostikasıdır. Bu hələ ki ümumiyyətlə heç bir şey proqram təminatında yoxdur, amma xaricdə var, bizə yoxdur. Buradan bitkini çəkirsən, məsələn, ləçəyində bir şey var, amma indi aqronom ərazidə yoxdur və ilkin məlumat almaq ki, problemin ola bilər. İstəyirəm, çəkirsən, atırsan proqram şeylə. Bu sizə ilkin qaydada yaranmış problemləri çıxaracaq, hansı problemləri var. Amma bir şey deyimsə, qeyd edeyimsə, bunun üstünlüyü nədir? Bu məlumatları ümumi süni intellekt bazasından çıxartmır, yəni ChatGPT-dən çıxartmır. Bunun üçün mən Aqrar İnnovasiya Mərkəzinə yaxınlaşdım və onun dəstəyi ilə Tərəvəzçi Elm Tədqiqat İnstitutunun materialları əsasında Azərbaycan coğrafiyasına uyğun bitkilərin xüsusiyyətləri ki var, qorunmaq şəraitləri var və xəstəlikləri var, oradan məlumatlar toplayır və ilkin məlumatları sizə burada verir. Hələ onu soruşmaq istəyirdim. Əsasında bildim sizin necə bir iş var orada. Üzərində hələ çox işləməliyik, çünki dəqiqəyə o bizə iş verə bilməyəcək. Bu prosta köməkçi vasitədir. Yəni bu Olman superdir ki, gələcəyə doğru onun üzərində işləyərik. Amma sonra sensorlarımız. Əvvəl biz özünüzə zəyə biləlim, mən sizin attığım videoda vaxtı bir dənə sensorumuz var bizim. Artıq indi istədiyimiz sayda bir sensor da əlavə edə bilirik. Məsəl üçün, ərazidə bizim 15 sensorumuz varsa, buradan artırırıq və həmin sensorları həmin kanallara sinxronlaşdıra bilirik ki, həmin sensoru həmin kanalın nəticələrini bizə versin. Və burada da eyni qayda şey nəticəsi var, tarixçə. Hansı vaxtda da istənilən sensorun, istənilən datçikin bizdə tarixçə şeyi, modulu var. Sonra burada bir də faydalı linkimiz var. Bu link hələ əslində demo variantda işləyir. Burada indi aktiv eləməmişəm. Burada biz gələcəkdə əməkdaşlıq etdiyimiz şirkət və qurumların müəyyən reklam kampanyalarını, müəyyən təşviq edici məhsullarını və ya digər satışını burada hədəf keçirə bilərik. Tikçilik xidmətləri ya. Hər bir şey, aqronomiya xidmətləri falan. Burada biz o reklamı keçirə biləcəyik. Əlavə olaraq siz bu proqram təminatını vermisiniz işçinizə və hesabat tələb edirsiniz. Çox saniyə içində bizə hesabat təqdim edirik. Misal üçün, gəldik profilin bölməsinə, hesabata çıxardıq. Bu günə qədər və yaxud 1 ay, 6 ay siz saniyə içində hesabat alacaqdır. Həmin hesabatda nələr qeyd olunur? Sensor nəticələri, torpaq üzrə sensor nəticələri, kanalın açıb bağlanma nəticələri, mühərrikin açıb bağlanma nəticələri hamısı saniyə içində hesablayır və sənin WhatsApp-a göndərir, yəni müdir istəsəyə. Sonra bu məsəl üçün giriş sistemində 2 nəfər, 3 nəfər problem yoxdur. Heç bir xəta vermir. Amma eyni vaxtda nəyisə aktiv ya deaktiv eləməyin də, o motora cəhətdir. Sonra sahə xəritəmiz var. Mən burada öz evimi qeyd etmişəm. Burada gələcəkdəki işimiz odur ki, həmin sahə xəritəsinin biz hava datçiki yaradaq və həmin havanın rütubətin, nəmliyin orada göstərəcək. Beləncə, proqram təminatı bundan etibarətdir və mənim araşdırdığım və yaxud da ki, gördüyüm hələ ki, proqram təminatının interfeysi bu qədər geniş olan ikinci proqram təminatı görmüşəm. Sadi buyur. Proqram çox xoşumuza gəldi. Həmişə Emil proqramlar görmüşük. Belə də, yəni ki, yəni konkret olub, qısa və konkret istədiyimizi nəticə verən proqram birinci dəfə bunu gördüm. Mənə olsa mən oğlaya bilsəm oradan oğlayaram mı? Heç nə də uşaq gəlsin. Amma elə detallar, nüanslar nəzərə alınır ki, o daha köhnə bazası olan mütəxəssislər işləyibdi onu, yəni yavaş-yavaş təkmilləşdə gəlməlidir. Mən də söhbət etməkdə məqsədim budur ki, hansısa bir baza var, amma ki, orada boşluqlar olaraq da tapıb biz boşma. Biz də sizə orada nələr varsa... Yerlidir də, nə qədər yerli olsa da biz üçün üstündür ki, həm də qip-gidir də istədiyimiz bir şeyi mütəxəssisimiz də buradadır. Mən ki, filan şey belə dəyişirik, məsələn, filan şey elə dəyişirik. Xaricdəkini zaman deyə bilmirsən, nə aldın olur. Məsələn, aldın. O baxımdan müzakirə ilə, yavaş işləyə, yəni ki, nəsə boşluq varsa belə, o tamamlanacaq. Belə möhtəşəm, lazımlı bir şey. Bu xaçmaz baxsılığın tekçiliyində inşallah ki, biz bunu bir sınaq eləyəcək. Mütləq, pilot layihə olaraq kim istəsə gəlir, biz onu şey edirik. Bu bizim ana beynimizdir. Sistemin bütün qidası 12 volt cəryanla işləyir. Yəni, sizin ərazimizdə 220 volt olmasa belə, bizim sistemimiz sadə bir günəş panelindən işləyə bilər. Arduino blokdur bu da? Arduino'dur, ESP32 blokdur. Arduino test blokudur, o biraz 5-lər üçün əlverişli deyil. ESP32 mikroçipidir, əlavə orada amma sensor datalarımızın öz şeyləri də var, çipləri də var. Bu qayda, yəni sistem portativdə daşına biləndir. Sağ bütün sistemi yığsaq, bir dənə özünün konsul var. Konsolun içində qoyursunuz və bir yerdən başqa yere daşımaq çox rahatdır. Əlavə olaraq biz burada şnurlaşmanı Reinbertdən və Hunter'dan fərqli olaraq biz bu qayda eləmişik ki, qısa, siz çıxartdınız Sevnad vanlanı yüklüdünüz, buradan çıxartdınız, burada belə bir yer var.
Burada taxtınız bura çıxartdınız. Yəni hər şey asal mebel kimi də yığılıb asıla biləndə şunları dolaşsın bir-birinə falan. Yaxud da ki botla, rəzbə bağlayırsan. Sabah sökdün, misal texniki işdir burada olmadı və yaxud da ki əlaqə çatmadı və yaxud da əlaqə nömrəsində. Yəni burada çətin bir şey yoxdur. İçində təbii ki bunun istifadə qaydası özü təlimatda qoyulacaq. Sadəcə sənəd onları taxırsan bura, qoyursan krantının yerinə, açıb adi kranta bağlamaq üçün bir şeydir. Və komanda verirsən, bu qədər bəsit. Nəmlikdən qorxusu yoxdur? Yox. İndi bu qutu əslində testidir bizdə. Bu olacaq orada IPv64 su əleyhinə qutu içində olacaq. O qutudakı yəni istəyir qar yağsın, istəyir boran olsun, fərqi yoxdur. Çünki o da əsas faktordur. Əsas faktor. Sensorlarda baş verən problemlər ola bilər. Sensorlarda maksimal ən istədiyində qarşılaşacağı biləcəyimiz problem odur ki, misal üçün biz sensorları yerləşdirəndə heç bir naqil olmayacaq. Bütün mübadilələr hava xəttində olacaq. Sensor qoyduq və hava üzrə məlumat göndərir bura. O hava üzrə belə deyim də göndərən zaman məsafə amili var. Misal üçün ana beyindən sensorun arasında maksimal məsafə 150-dən 300 metr arasında dəyişir. Bu da nəyə görə dəyişir? Meşəlik faktoru, dağ, dərə. Ona görə də biz sensorlarımızı yerdən ölçmüşük ki, adasa 20 sm yuxarıda. Bu üstə heç bir müşahidə eləməyəcək. Ki bir-birinə əlaqə qura bilsinlər, şəbəkə qura bilsinlər. Və tokuna eləmək ehtimalımız da var, şansımız da var. Sadəcə bağımızda qaramlaşıq olmasın deyə biz ora çünki bizim sensorlarımız hər 5 dəqiqədən bir oyanır, məlumatı götürür və ötürür beyinə. 5 dəqiqədən bir demişəm, 5 saniyə bir edə bilər, güncəlləsin. Onu eləmədə məqsədim odur ki, bir ədəd 3.7 voltluq litium batareya ilə 6 ay boyunca həmin sistemi problemsiz işlədir. Amma bu soruşması yox, bir tanəsini ilə. 6 ay boyunca. Amma mən ona qoysam 5 saniyə, 5 saniyədən bir oyansın yoxlasın. Gücü olacaq 1 ay işləmir. Bunu nə görəmişəm? Cəmi sənət ərazidə 6 dənə sensor varsa, mən sizə 6 dənə litium batareya verirəm və onun qabını verirəm. 6 ay sonra və yaxud 3 ay sonra ki, biz nə vaxt boş vaxtınız olsa, həmin sensorlardan həmin batareyanı çıxardırsınız, qoyursunuz zayətkə moduluna, taxtınız zayətkə 1 saat qədər yenə 6 ayını istifadə edə bilərsiniz. Yəni ora günəş paneli qoyulmuşsun, qar yağsın, həmin vaxtda açıq işləməsin, yox bu problemi yaşayasınız. Və kimsə o qırısını dağıtsın, amma belə kip bir şeyin içindədir. Bizə 3 ay lazımdır, deməli, vegetasiyanın dövrü başlandı, sonlandı. O 3 ayda, 4 ayda. Tembul orada misal üçün elə mən 6 ay deyirəm, çox uzun müddət çəkə bilər. Çünki 6 ay mən nəyə deyirəm? Qışdan mən nə edirəm ki? Ay sağ ol, qış vaxtları. Bateriya Suvarma sezonu martdan başlayır, Apreldən avqusta, sentyabra kimi. 3 ay oldu. 5-6 ay var. Başı bir sonu bəs edirdi. ona görə deyirəm ki, həmin o 3 aylıq, 4 aylıq müddət isti aylar düşdüyü üçün bateriyanın ömrü də uzun olur. Qış aylarda bateriya biraz zəiflik göstərər. Bir dənə sual verir. Məsəl üçün sensordan gələn məlumat, sensor özündən problem ola bilirdi, yəni bəzi məlumat göndərmir. O barədə yəni məlumat verir yoxsa? Sırası Twitter'da proqram təmin göstərilir ki, falan sensorda əlaqə kəsildi. Mən sizə onu göstərəm bir şey. Yəni ola bilər ki, xarab olsun, göstərməsin, biz də bilmərik. Sırası bilinəcək. Sırası onu proqram təminatı sizə deyəcək ki, 7-ci zonada olan şeylə əlaqə kəsilib. Üzr istəyirəm. Sensora gələk. Baxın, görürsünüz 2 dənə bizim sensorumuz var, cari sensor. Amma heç birində əlaqə yoxdur, görürsünüz. Əlaqə olan zaman bu da yaşıl olacaq Wi-Fi işarəsi. Əlaqə var. Bu kəsiləcək. Burada 2 dənə yerdə sizə məlumat verir ki, həmin sensorda fəaliyyət yoxdur. Bir burada xətt çəkəcək üstündən gördüyünüz kimi bu qırmızı xətt. Əlavə olaraq da burada nasazlıq tarixçəsində həmin nasazlığın göstəriləcək. Əlaqə itib və yaxud da ki, zayətkəsi bitib digər məsələdir. Hər nədir. Son sualımız, normal bu sistemi qurmaq ən bahalısan demirəm də, orta işlərimizi görəcək dərəcədə məlumat alaq ki, nə qədər su gedib, vaxtında çatırmı sular, tinçilikdən söhbət edirəm. Bizə neçə başa gələr təxminən? Necə başa düşmədim, tam olaraq? Bu sistemi qurduq, normal. Dediniz də yəni ki, Sağda kəmçilik bağlı. Sağda kəmçinin yoldaşı, fermeri var. 1 Bir hektar. hektarda bir dənə qrantı var da, düzdür? Bir dəfə yes oluyor onsuz. 1000 manat. 1000 manata düzü boşmuyor. Mövcud sistemin üstünə əlavə minmaq. Mövcud sistemləridir. Xərtlərin hamısı çəkilir. Biz o xəttlər məsələsinə qarışmır. Hə. Quraşdırılandan sonra gəlirsiniz, yoxsa quraşdırılan momentdə olmaz? Hazır şeyimiz var, sistemimiz var. Biz gəlib bunu avtomatlaşdırırıq. Hə, gəlib avtomatlaşdırırıq. Məsələn, bizə yeni bağlar var, hal-hazırda Siz suvarma xəttini istəyirsinizsə, o başqa xidmət, o da var bizdə. Onu demir.
Məsəl üçün bir də hal-hazırda biz yeni bağlar qurduq da. O prosesin içində sizi dəvət eləyək, onu O daha yaxşı olur, o daha məhsuldar olar. Həm də Çünki yəni məsələn ki, biz deyirik ki, krantı biraz 8 biraz saatdan bura qoy, belə var. olsun, O daha elə olsun. məhsuldar olar, nəinki belə. Hə, Xətlərin ixracını bölmək var. Aysə, o momentdə O vacib. sizin olmağınız daha yaxşı olar. Конечно. Orada göstərişlərimizi verək ki, biz burada bu işi görəcəyik, ona görə biraz da belə eləyək. İstənilən halda həmin set olmayan yerdən 16 kilometr radiusu hansı tərəfə getsə, orada set olacaqdır, düzdür? Avtomatik. Hər set olacaq. Yəni bu zona yoxdur. Dağ lap dağda yuxarılarda olur, amma oradakı da var. Bizə bir LoRa şəbəkəsi deyilən bir şey var. ASP-nin LoRa variantı belə deyil. Buradan bir dənə şey çıxacaq. Antena, hə. O antena digər antena 16 kilometr boyunca şəbəkə qura Ha, bilir. körpü. Yəni hə, bura kimi internetsiz sonuncu nöqtə olacaq internetdə və o internetdə olan nöqtə gətirəcək məlumatı telefona. Körpü yaxşı. Hava körpüsü də belə deyil. Çox əla. Təxminən 1000 manat nəzərə götürsün də bir fermer normal yeri üçün. Belə deyir, o bizə nəmlik sensoru, tək həqiqi mən bax, hər şey var. Nəmlik sensoru, krandan avtomatik ehtiyac Sensorun yoxdur. sayına görə dəyişir. Siz Ha. nə qədər istəyirsiniz nəmli sensor. Kran avtomatik ehtiyac Bizə yoxdur, vahid bir olaraq sistemdir. bir başlı bir ayaqda qoyulur. Bizə normaldır bəs. Hə, yox kimsə istəsə ki, bütün ərazini nəzarət eləsin, onun biri gəlib çıxacaq, satış qiyməti gəlib çıxacaq 55 manat. Satış qiyməti 55 manat. Bizi paketdən Siz quraşdıran fərqli qiymət, paketdən ayrı alsan fərqli. əlavə olaraq sifariş versəz, bu gəlib çıxacaq 55 manat. Elə ki mən öz bağıma quraşdırsam, mənə lazım olacaq üçün bir neçə dənə nəmlik Paketin sensoru. içində neçə dənə nəmlik sensoru? 4. 4 dənə. 4 dənə də haralara 1 yerləşdirirsiniz? hektar üçün də. Evet. 1 hektar üçün harasına Əslində sizdə yerləşdirirsiniz? belə də bir başda bir ayaqda qoyuruq. Məsələn, sahibimiz buradan sağdan sola radianoza gəlsə, biri burada, biri burada olmalıdır. Biz biri burada, bir ortadan qoyuruq. Sağ qıraya qoymuruq da belə deyil. O artırma ehtiyac Har bu fərqli, yox, belə deyir, bağım 1 hektar deyil, ya Allah onu istər. Fərqli torpaq Ona olan əraziyə baxmadan bilmirsən də, orada neçə sensor ehtiyac var. hə. Fərqli torpaq olan qusoklara hərəsində bir sensor. Təhlükəli 3 bölgə. manat dediniz, o nə edəməz? Ümumi sensorun özünün qiymətidir. O bağlanır beyinə ki, beyin hava yolunda sensor özü məlumat tutura bilmir axı. Sensor təsəvvür edin, Elementin özü. üstünlüyü odur ki, o sensor özünün ayrıca beyni var. Yəni bu nə deməkdir? Sabah təkmilləşdirilmə şeyində pH səviyyəsini ölçən sensor əlavə edə bilərsiniz ora, istəsəz. Gübrələnmə səviyyəsini istəyirsiniz. Biz ki, o indiki bir şey çıxartdınız. Misal üçün, həmin dəqiqə sizə şey lazım deyil. Suvarma eləmək, pH ölçmək istəyirsiniz. Çıxartdınız, taxtınız sizə lazım olan bölgə pH-ni yoxladınız, istəyirsiniz. Okey, əla. Başqa Emil'dən sualınız var? Heç nə, 1000 manat civarı sadə baxsın. Belə deyir də 4-5 dənə sensor, avtomatik kranza da ehtiyac yoxdur, heç bir şey deyil. Bir də motorun pusk verilmə sistemi, bir də bu beyin deyək də, o şey idarəetmə. Bunlar olsa, sadə bağın işi düzəlir. Tırnaqlı tətbiq üzərindən verilmə heç kimə ehtiyacınız olmadan bunu sılıyorsunuz, nəzarət edirsiniz, baxırsınız, tarixsə çıxardırsınız. Həmin tarixdən savab verirsiniz, süni intellekdə sizin məhsullarınızın səviyyəsini ölçə bilir. İnsan onsuz da ora getməlidir. Çünki o Getməlidir. Səni ora kimsə tökəcək, orada insansız olmur. Nə qədər aşağı olsa, Daha çox nəzarəti nəzarət də. Bir dənə prosta o vaxtında suyunu verilmə gibi də işçi də onu verilmir. Mən onu görmək üçün ta ki tarixlər böyük, tarixlər. Onu görə bilmək üçün ha, o yaxşıdır. Amma adam orada olmalıdır. Lap adam O orada, ot bitməyi alır, bir şey var. lap adam oraya getsinə problem yoxdur. Eləyir eləmir bilmək üçün nə Ya mən nə üçün demək istəyirəm? Yoxsa elə bir ki, avtomatik sistem qurarsa, sayırla başa gedirəm. Getməyə bilərəm. Hər şey. Bir belə bir şey var, o yoldaş var, həkim. Bu il təzə Barselona yoldaşı indi adını çəkməyim. Ən azından gedə bilmir də, gələ bilmir bu 2 il. Həftədə bir dəfə gələm. Hə. Lap bir gün gecikən, bir gün bağçılıqda böyük rol oynayır isti günlərdə. Moment olur ki, o gün mütləq su verir. Bizə var bir gündən bir. Bəli, bir gündən bir. O momentdə açıb 2 gündən sonra da gələ bilər də. Ha, onu deyirsən də. Suyunu açsın, lap partiyaya bir cərgə şlanqa o su gitmədi, olsun. O birislərə getdi də axı. Bu çox elə bilər ki, yəni avtomatik quraşdırdım. Yəni elə səhv fikir olmasın deyə. Sonra olmayanda olacaq ki, ha biz mən quraşdırdım, düz gəlmədi ki. Proqram təlimatı indi bu da insan əməyidir də. Burada da müəyyən nüanslar ola bilər ki, biz bunu fikirləşirik belə. Sağ bu reallığa doğru addımlayanda bununla müəyyən boşluqlara çıxacaq ki, biz onu həmin vaxtda orada görəcəyik. Belə onu biz sizə deyəcəyik, onun tədbirini O da ki, görəcəksiniz. tədbirini görəcəksiniz. Mesela o qardaşın dediyi məsələ mən ümumiyyətlə düşünməmişdim ki, siz avtomatlaşdırırsan birinə yarım saat, birinə 1 saat, birinə 40 dəqiqə tap öz-özünə şeydə yekunda sənə məlumat verir ki, bu ərazidə tanışın. Kodla olan bir şeydir. Koda deyəcəm ki, bax kodu yazıram ki, bunu bu qaydada aktiv aç bağla. Bəli. Mən sənə bu seçənəyi vuranda sən bu qaydada özün işlə. Bunun bir şeyini də xoşladıq ki, bunun nöqtəsi yox deyə artırma olur. Yenə də davam eləmək. Artın maksimum artıra bilirsən. Nə Bir qədər? məhsul deyil ki, bunu verdim, sən ancaq bunu bu cür istifadə edə bilərsən. İşte bu da İstənilən əraziyə uğraşdın. Bağ evinə ayrıca o axıra kimi gedəcək.
Bizim də sizə tövsiyələrimiz olacaq. Məsələn, biz bunun çətinliyini çəkirik, bunu da artırmaq olarmı filan birisi super olacaq. Demişkən bu texnologiyalar onsuz da bir 5 ildən sonra, 10 ildən sonra standart adi bir şeylərə çevriləcək. Necə ki süni intellekt artıq adiləşib. İndidən biz bu sistemə girməyimizə ölkə kimi, sektor kimi gələcəkdə bizə çox üstünlük verəcək. Xaricdən gəlib gətirəcəyimizə elə yerli sistemi özümüz adaptasiya edib hətta kənara ixrac da edə biləcəyik xidmət kimi. Hətta süni intellektin imkanları o qədər genişlənir ki, keçən səfər bir alimimizlə söhbət edirik, o da deyir ki, təsəvvür edin ki, süni intellekt 3 ildə həyatımıza girir, bu qədər iş bacarır. Süni intellekti gəlin deyir, bir uşaqla müqayisə edin. Sanki 3 yaşında bir uşağın bacarıqları var. Təsəvvür edin ki, bu uşaq böyüyəcək, məktəbə gedəcək, universitetə gedəcək, bu işləyəcək, gör onda nələr bacaracaq. Bu hələ ki, yəni 3-4 yaşı olan bir uşaqdır, bunları bacarır. Bəli. Yəni nə qədər tez bu sistemlərə adaptasiya etsək, həm bağçılıq sektoruna, həm o kənd təsərrüfatının digər sektorlarına bizim üçün faydalıdır. Amma sırf deyim, ikinci bir dəfə o rahatsızlığını hiss eləsə, inanın, o adi bir şeydir o zaman. Prosta indi biz nə qədər də danışsaq ki, belədir. İnsan bu rahatsızlığını hiss eləməyəcək, belədir. Satış da gözlə görməsin, anlasın bir şey deyil. Yəni, Neçə müddətdir damlama sisteminə aktiv keçməyə başlayıb sahibkarlar, ənənəvi əkinçilikdən də suvarmadan. Son işi. Əvvəldir belə müəyyən qədər biraz etirazlar, təzyiqlər, çətinliklər çox olurdu. Hələ də var, hətta insanlar hələ də maraqlı deyirlər, belə deyək ki, damlama sistemi. Nələr də artıq deyil, biz davam. İndi bu sistem eyni ömürləri yaşayır bir növ. Bəli. Məsələn, buraxıb Son iş idi avtomatik. Biz elə bir satış müqaviləmizi qeyd etmişik ki, damlama sistemləri ilə sulanma olmayacaqsa, tank satışı olunmayacaq və ya malı qaranti verilmir. Onu orada qoymuşuq. Çünki bu müasir cəlağatlar 100% buna sulanmalıdır, yoxsa nəticə əldə eləmək olmur. Boşuna o boyda subsidiyalar da verilir. Subsidiya da verilir. Ümumiyyətlə stansiya olmuşsa 25 hektar rəqəmləndirən meyvə bağında əgər hava stansiyası yoxdursa, o subsidiya ayrılır. Hava stansiyası məsələləri də var. Gündəmdə də onların da inteqrasiyası, application. Böyük layihədir. İnşallah ki, bir yerdə işləyərik. Ayxan bəyə də xüsusi təşəkkürümüzü bildiririk. Sizinlə bizi tanış elədi. Bu başlanğıcdır. Mən inanıram ki, çox gözəl olacaq inşallah ki.